Taylandda qəribə virus yayılıb. Belə ki, təsirə məruz qalanlar bir neçə həftə şiddətli öskürək və yüksək hərarətdən əziyyət çəkir. Bununla belə, həkimlər xəstələrə diaqnoz qoya bilmirlər. Xəstələr bir neçə həftə ərzində özlərini zəif hiss etdiklərini, davamlı olaraq 39 dərəcə qızdırmalar olduqlarını, həmçinin uzun müddət keçməyən dəhşətli öskürəyin olduğunu deyirlər. Yerli həkimlərin təyin etdiyi bəlğəm gətirici və virus əleyhinə dərmanlar kömək etmir. Bəzi pasientlər naməlum xəstəliyin simptomlarının bir aydan daha çox davam etdiyini vurğuluyor.